Bizim xalqımız həm işğal görüb, həm dağıntılar görüb, həm zəfər görüb, həm də bugün bu bərpa və dirçəliş dövrünü həm görür, həm də bunun iştirakçısıdır. Ona görə gələcək nəsillərə, gənc nəsillədir bu sözləri. Bizim gələcək inkişafımız gənc nəsilə bağlı olacaq. Hardasa 20 il, 30 il, 50 il sonra onlar da bizim kimi olmalılar. Vətənə bağlı, mətin, iradəli, güclü ki, daim Azərbaycan yüksəklərdə olsun. Azərbaycanın Şuşa şəhərində medianın sülhün təşviqində missiyası, həqiqətin bərpası və etimadın yenidən qurulması mövzusunda 4-cü Şuşa Qlobal Media Forumu keçirilib. Prezident İlham Əliyev açılış mərasimində iştirak edib, forum iştirakçıları ilə görüşüb və jurnalistlərin suallarını cavablandırıb. Tədbirə 54 ölkədən 160-dan çox media nümayəndəsi, ekspert və rəsmi şəxs qatılıb. Erməni mediası hadisəni məhdud, lakin xarakterik şəkildə işıqlandırır. Ən aktiv mənbə News.am saytıdır. Sayt Prezident İlham Əliyevin forumdakı çıxışlarını əsasən iki istiqamət üzrə təqdim edib. Birinci xəbərdə Prezident İlham Əliyevin Ermənistanın yanacaq təchizatında Azərbaycanın etibarlı mənbə rolunu vurğuladığı qeyd olunur. O bildirib ki, Ağ Evdə sülh müqaviləsinin paraflanmasından sonra məhdudiyyətlər birtərəfli qaydada aradan qaldırılıb və Azərbaycan vasitəsilə Rusiya, Qazaxıstan və digər ölkələrdən Ermənistana 40 mindən çox ton yük, eləcə də 10 mindən çox ton neft məhsulu çatdırılıb. Xəbərdə Şuşa qeydi saxlanılaraq erməni mövqeyi qorunub. İkinci xəbərdə Prezident İlham Əliyevin Avropa İttifaqı ilə münasibətlərə dair fikirlərinə yer verilib. Bildirilir ki, onun sözlərinə görə Josep Borrellin dövründə münasibətlər demək olar ki, tam çöküş vəziyyətinə düşmüş. Anti-Azərbaycan qrupu və erməni oliqarx keçmiş prokuror Luis Moreno Ocampo'ya dəstək vermişdi. Prezident qeyd edib ki, hazırda isə Ursula von der Leyen, Kaja Kallas və digər yüksək səviyyəli rəsmilərin səfərləri nəticəsində Brüssellə əməkdaşlıq yaxşılaşmağa başlayıb. Armen Press və Sputnik Armeniya forum haqqında geniş material dərc etməyib. Ümumilikdə erməni mediası mövzunu geniş təhlil etməkdən yayınırlar. Erməni mediasının əsas diqqəti enerji əməkdaşlığı və beynəlxalq siyasət məsələlərinə yönəlib. Prezident İlham Əliyevin jurnalistlərin suallarına verdiyi cavablar erməni auditoriyası tərəfindən əsasən Azərbaycanın qələbəsi ritorikası kimi qiymətləndirilir. Forum çərçivəsində Qarabağın yenidən qurulması ilə bağlı təqdim olunan məlumatlar da erməni mediasında tənqidi şəkildə şərh olunur. Həkəri çay ətrafında həyata keçirilən yol, su təsərrüfatı və körpü layihələri işğal olunmuş ərazilərdə məskunlaşdırma siyasəti və demoqrafik dəyişiklik cəhdi kimi təqdim edilir. Bu mövzu əvvəlki illərdə olduğu kimi yenə də mədəni irsin mənimsənilməsi iddiaları ilə əlaqələndirilir. Erməni ictimaiyyəti forumu və Qarabağla bağlı prosesləri ümumilikdə mənfi və ehtiyatla qarşılayır. Sosial şəbəkələrdə yenə Qarabağın itirilməsi kimi ifadələrə tez-tez rast gəlinir. Prezidentin enerji təchizatı ilə bağlı açıqlamaları bəzi istifadəçilər tərəfindən məcburi asıllıq, digərləri tərəfindən isə reallığın qəbul edilməsi kimi təqdim edilib. Qarabağdan köçmüş ermənilərin geri qayıdışı ilə bağlı məsələlər isə xüsusilə emosional reaksiyalara səbəb olub. Ümumilikdə sosial şəbəkələrdə tənqidi mövqe üstünlük təşkil edir.
Apardığımız monitorinqlər göstərir ki, erməni mediası 4-cü Şuşa Qlobal Media Forumu və Qarabağın yenidən qurulması prosesini əsasən təbliğat kontekstində ictimaiyyətə yeridir. Erməni ictimaiyyəti isə bu proseslərə şiddətli narahatlıq və tənqidi yanaşma nümayiş etdirir. Jalə Rövşən, Namiq Abbasov, Today Press TV.